Ekologiya və Təbii Sərvətlər Nazirliyi Badamdar sürüşmə sahəsi ilə bağlı son vəziyyəti açıqlayıb. Badamda sürüşmə sahəsində tərəfimizdə monitoring işləri davam etdirilir. Monitoring işləri əsasən torpaq qatında quraşdırılmış reperlər üzərində və evlərin hasarlarında quraşdırılmış mayaklar üzərində aparılır. Yəni, bugünkü tədqiqatların nəticələrinə əsasən həmin çatılarda genişlənmələr nəzərə alınmamışdır və ümumiyyətlə prosesin dinamikasında bugünkü günə aktivlik qeyd edilməmişdir. Lakin ayrı-ayrı sahələrdə, deməli, yamacın qaş hissəsində, xırda lokal sahələrdə quruntun qopması, xırda sahələrdə uçqun prosesləri müşahidə edilmişdir. Bir də təbii və texnogen amillərin təsirindən sürüşmə kütləsi üzərində quruntun yer dəyişməsi tərəfimizdən qeyd alınmışdır. Və bugünkü günə olan məlumata görə prosesin dinamikasında elə ciddi aktivlik yoxdur. Lakin bu demək deyil ki, proses tam stabilləşirdir, dayanmışdır. İstənilən təbii və texnogen amillərin təsirindən prosesin dinamikasında aktivlik baş verə bilər. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin sürüşmə ilə bağlı yaradılan qərargahı ərazidə fəaliyyətini davam etdirir. Bundan başqa Fövqəladə Hallar Nazirliyinin əməkdaşları iş başındadır. Onlar sürüşməyə səbəb olan suyun çəkilməsi üçün işlərini davam etdirir. Son olaraq, Yapon mütəxəssisinin tövsiyələr əsasında məsələnin həlli istiqamətində işlər görülür. Söhbət sürüşmə zonasına aid olan ərazinin yuxarı hissəsində xüsusi quyuların qazılmasından gedir. Burada məqsəd torpağın altında olan suyun çıxarılmasıdır. Yuxarıda bundan əlavə 3 ədəd quyu qazılır ki, bu quyularda xüsusi cihazlar quraşdırılacaq və onlar torpağın məruz qaldığı təzyiqin dərəcəsini müəyyən edəcək. Paralel olaraq topoqrafik xəritələrin hazırlanması işlərinə başlanılıb, ərazi boyu terasların salınması və ağacların əkilməsi nəzərdə tutulur.